Ukraynanın Rusiya ərazisindəki hərbi əhəmiyyətli hədəfləri vurmaq hüququ var. Bu barədə NATO-nun baş katibi Jens Stoltenberg Alyansın müdafiə nazirlərinin iclasından əvvəl jurnalistlərə deyib. NATO-nun baş katibi bildirib ki, NATO müttəfiqlərinin Ukraynaya verilən silahların istifadəsinə dair müxtəlif məhdudiyyətləri var, amma mən müttəfiqlərin Rusiya daxilindəki hərbi hədəflərə qarşı da silahdan istifadəsi ilə bağlı məhdudiyyətlərini azaltmasını və ya aradan qaldırmasını alqışlayıram. Çünki biz başa düşməliyik ki, bu işğalçılıq müharibəsidir. Rusiya Ukraynaya hücum edib və bu, beynəlxalq hüququn açıq şəkildə pozulmasıdır. Beynəlxalq hüquqa görə Ukraynanın özü müdafiə hüququ var və özünü müdafiə hüququna təcavüzkar Rusiyanın ərazisinin qanuni hərbi hədəflərinə zərbələr endirməkdə daxildir. Baş katib Stoltenberg deyib ki, əgər Ukraynaya ona hücum edən hərbi hədəfləri vurmağa icazə verilmirsə, lakin eyni zamanda Ukraynadan özünü müdafiə etmək istənilirsə, bu bir növ ölkənin əllərini arxadan bağlamaq deməkdir.